Elmar Qasımov. I am number one is Azərbaycan. Çox maraqlı cümləni. Qramatik cəhətdən də zənnimcə düz demirdi, amma hər halda Elmar Qasımovun 100 kg çəki dərəcəsində özünü ən güclü nömrə 1 hesab etdiyinə bir işarə idi. Elmar Qasımov bax belə çılğıncasına qələbəsinə sevinir. Bu çəkidə Elxan Məmmədovdan daha güclü olduğuna bir ehyam var.